Kəlbəcərdə itkin düşəndən 3 gün sonra meydi tapılan baş leytinant Fuad Bağırovla Şirvan şəhərində vida mərasimi keçirilir. Zabitin nəşi Şirvanda yaşadığı evə gətirilib. Onun nəşi Şirvan şəhər şəhidlər xiyabanında torpağa tapşırılacaq. Qeyd edək ki, Fuad Bağırov 1991-ci ildə Şirvan şəhərində doğulub. 2009-2013-cü illərdə Ali Hərbi Məktəbdə təhsil alıb. İxtisası hərbiçi olub. Ailəli idi, bir oğlan və bir qız övladı yadigar qalıb.